Əziz izləyicilər, hərbi xəbərlərimizi ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Ermənistanın siyasi hərbi rəhbərliyi ölkənin orta yaşlı və qoca sakinləri ilə yanaşı yeni yetmələri də Dağlıq Qarabağda gedən hərbi əməliyyatlara cəlb edib. İşğalçı ölkə rəhbərliyinin beynəlxalq konvensiyaları və normaları kobud şəkildə pozmasını sübut edən video görüntülər sosial şəbəkələrdə ilə ermənilərin özləri tərəfindən yayılıb. Görüntülərdə erməni hərbiçilərinin 12-13 yaşlı yeni yetmədən istifadə etdiyi əks olunub. Bütün bunlar onu göstərir ki, ermənilər Azərbaycan ordusuna qarşı döyüşlərdə yeni yetmələrdən də istifadə edirlər. Bununla da döyüş meydanında heç bir qanun tanımayan düşmənin çoxsaylı beynəlxalq qanunları, o cümlədən BMT-nin, UNICEF-in, Paris Konvensiyasının uşaq hüquqları ilə bağlı konvensiya və normalarını pozması sübuta yetirilir. Qeyd edək ki, bir neçə gün bundan əvvəl Ermənistanın baş naziri Nikol Paşinyanın hərbi xidmətə çağrılmış orta yaşlılarla və qocalarla görüşünü əks etdirən video görüntülər yayılmışdı. Paşinyanın orta yaşlı qoca əsgərlər qarşısındakı ürəyinizdə qələbə ilə gedin şüarını səsləndirməsi hərbi qulluq üçün yararlı olmayan bu şəxslərin cəbhəyə yola salındığını göstərir.